Salam əziz tələbələr, bu videoda blok məsələlərini izah etməyə çalışacağım. Blok məsələlərində biz mənzil, mərtəbə, blok və bina sözlərini çox işlədəcəyik. Burada misal üçün biz bir binanı təsvir eləmişik, hansı ki 3 blokdan ibarətdir. Bu birinci blok, bu ikinci blok, bu üçüncü blok. Baxırıq, bu mərtəbədir təbii ki, bir mərtəbədə 4 dənə mənzil yerləşir. Bir blokda isə 4 dənə mərtəbə yerləşir. Bir blokda 4 mərtəbənin yerləşməyi o deməkdir ki, bu bina 4 mərtəbəli bir binadır. İndi bu misallarda necə işləyəcək? Burada bizə hər hansı bir mənzil nömrəsi verəcək. Tutaq ki, 43 nömrəli mənzil. Biz bu mənzilin hansı mərtəbədə və ya hansı blokda yerləşdiyini tapmaq istəyirik. Təbii ki, bunun üçün bizə bəzi məlumatlar da verməlidir. Bir mərtəbədə olan mənzil sayı və ya bir blokda olan mərtəbə sayı, yəni binanın neçə mərtəbəli olduğu məlumatlarını verməlidir. Və bu tipli misallarda biz iki dənə əməliyyat ardıcıl tətbiq edib testin düzgün cavabını tapa bilərik. Birincisi, 43 nömrəli mənzilin hansı mərtəbədə olduğunu tapırıq. Normalda buna iki cür yanaşma var. 43 nömrəli mənzil öz blokunun təbii ki, üçüncü mərtəbəsində yerləşir, amma mən bunu başdan saymış olsam, yəni binanın ilk mərtəbəsindən başlayıb saymış olsam, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, gördüyünüz kimi başdan saymış olsaq, əslində 11-ci mərtəbədə yerləşir. Yəni, biz bəzən bu 11 üzərindən misallarımızı quracaq, bəzən bu 3 üzərindən qurmuş olacaq. İndi gəlin baxaq. 43 nömrəli mənzilin hansı bloka, hansı mərtəbəyə düşdüyünü bu əməliyyat ardıcılığına tapmağa çalışaq. Birincisi, mərtəbəni tapmaq üçün mənzil nömrəsini bölürük bir mərtəbədə olan mənzil sayı. Mənzil nömrəsi 43-dür, bir mərtəbədə olan mənzil sayı isə 4-dür. 43-ü 4-də bölürük. Niyə? Çünki hər mərtəbəyə 4 mənzil sığır. Və mən 43-ün neçənci mərtəbədə olduğunu tapmaq üçün elə o 4-də bölməliyəm ki, mərtəbələrin sayını tapım. 4-də bölsəm eləyəcək 10, 4-də vursam eləyəcək 40, qalıq da 3. Bir şey yadda saxlayın ki, bu misallarda. Əgər burada qalıq qalırsa, qalıq istəyir 1 olsun, qalıq istəyir 2 olsun, qalıq istəyir 3 olsun, sən həmişə bu natamam qismətin üstündə 1 gəlməlisən və bu 43 nömrəli mənzil 11-ci mərtəbədə olduğunu tapmalısın. Niyə üstünə 1 gəldik? Bunu belə yadda saxlayın. Baxın, normalda 40 dənə mənzili yerləşdirmək üçün 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 40 dənə mənzili yerləşdirmək üçün bizə 10 dənə mərtəbə lazımdır. Amma 41-ci mənzil 11-ci mərtəbədədir. 42-ci mənzil 11-ci mərtəbədədir. 43-cü mənzil 11-ci mərtəbədədir. Deməli, burada qalıq nə olur olsun, biz bu 10-cu mərtəbədən bir mərtəbə yuxarı qalxmalıq. Əgər qalıq 0-dirsa, başqa. Qalıq 0-dirsa, elə 10-cu mərtəbədə. Amma qalıq 1 də olsa, 2 də olsa, 3 də olsa, həmişə 10-un üstünə 1 gəlir bu formada. Deməli, 43 nömrəli mənzil 11-ci mərtəbədə yerləşir. İkincisi, bunun blokunu tapmaq istəyirik. Bu zaman bunun yerləşdiyi 11-ci mərtəbəni bölürəm. Bir blokda olan mərtəbə sayını, baxın, bir blokda 4 dənə mərtəbə var. Deməli, 11-i 4-də bölürəm. 2, 8, qalıqda qalacaq 3. Yenə qalıq qaldısa, qalıq qalırsa, natamam qismətin üstünə 1 gəlirsən və bu tapdığın 3 bunun blokunu göstərir. Qalıqda qalan 3 isə bunun mərtəbəsini göstərir. Baxın, bu qədər. Başqa bir şey yoxdur. Fikir verin, həqiqətən də 43 nömrəli mənzil 3-cü blokun 3-cü mərtəbəsində yerləşir. Mən də nəyi tapdım? Elə həmin misalın cavabını tapdım bu formada. Sadəcə bu iki əməliyyat ardıcılığını eləyirik. Hansı misallarda mənzilin yerləşdiyi bloku və mərtəbəni soruşan misallarda? Yox, binanın neçə mərtəbəli olduğunu soruşsa, burada biraz əməliyyatımız fərqli olacaq. Onu birazdan izah edəcəm. Misal üçün, eyni bu binanın davamında mənim bu ekranda görmədiyim bir mənzil nömrəsi yazaq. Məsələn, nə yazaq? 98 nömrəli mənzil. Mən soruşuram ki, 98 nömrəli mənzil hansı blok, hansı mərtəbədə yerləşir? Məsələn, videonu burada dayandırın, siz hesablayın, tapın, sonra videoya baxın, görək, mən tapdığımla eyni cavabı tapırsınız, yoxsa yox. Birinci ardıcılığım nə idi? Birinci əməliyyatım. Mənzil nömrəsini, yəni 98-i,
Bölürəm nəyə? 1 mərtəbədə 10 mənzil saniyə, yəni 4-ə. 2 eləyəcək 8, 18-də 4 eləyəcək 16, qalıq da qaldı 2. Qalıq nə olur olsun, biz həmişə bunun üstünə 1 gəlir, olacaq nə? 25. Baxın, deməli 98 nömrəli mənzil 25-ci mərtəbədə yerləşir. Təbii ki, öz blokunun 25-ci yox, başdan saysaq 25-ci mərtəbədə yerləşir. İkincisi, bloku tapmaq üçün mərtəbəni, yəni 25-i bölürəm, bir blokda olan mərtəbə saniyə, yəni 4-ə. 4-ə bölsəm 6, 6-nı 4-ə vursam 24, qalıqda 1. Qalıqda 1 qaldısa, qalıq 1 olduğu üçün və ya qalıq ümumiyyətlə olduğu üçün 6-nın üstünə 1 gəlirəm, olur 7-ci blok. Və dedik, qalıqda qalan 1 də nəyi göstərir? 1-ci mərtəbəni göstərir. Deməli, 98 nömrəli mənzil 7-ci blok 1-ci mərtəbədə yerləşir bu formada. Bu, belə deyək, mənzilin tam olaraq harada yerləşdiyini tapmaq üçündür. Amma bəzi misallarda var ki, bizdən binanın neçə mərtəbəli olduğunu soruşur. Düzdür, indi bura sadəcə istiqamət vermək üçün göstərirəm. Misal izahləyəndə ümid edirəm, daha yaxşı başa düşəsiniz. Misal üçün, bəzən bu, bayaq dedik ki, öz blokunun 3-cü mərtəbəsində yerləşir, amma ümumilikdə 11-ci mərtəbədə yerləşir. Biz bəzən neçə mərtəbəli bina olduğunu tapmaq üçün bəzən 11-dən özünün mərtəbəsini çıxırıq. Niyə çıxırıq? Özündən solda tam blokları tapmaq üçün. Baxın, bu 3-cü mərtəbədə qalır, düzdürmü? Özünün blokunu atırıq. Özünün blokunu atanda özündən solda tam bloklar qalmış olur. Və o tam mərtəbələrin, tamamlanmış blokların cəmi 8-dir. Deməli, biz oradan o qərarətə gələ bilərik ki, bu 43-ün olduğu blokdan solda ya bir dənə blok var, hansı ki 8 mərtəbəli, ya iki dənə blok var, hansı ki 4 mərtəbəli. Bizim versiyamızda hansı ödüyür? 2 blok, 4 mərtəbə. İndi başqa misal olar, 1 blok, 8 mərtəbə olar və s. Bu dediyimi sadəcə istiqamət kimi başa düşün. Nə demək istədiyimi biraz sonra daha yaxşı başa düşmüş olacaqsınız. Baxaq misallar üzərində nümunəyə. Deyir ki, Kərim, 4, hər mərtəb 4 mənzil olan binanın 5-ci mərtəbəsində 145 nömrəli mənzildə yaşayır. 145 nömrəli mənzildə yaşayır. Bu Kərimdir. Bir də var Fikrət. Fikrət. Bir dəqiqə. Bir də Fikrətdən söhbət gedir. Yazırıq. Fikrət öz binin blokunun 8-ci mərtəbəsində 287 nömrəli mənzildə yaşayır. İndi burada diqqət edin. Burada yenə birinci əməliyyatımız eynidir. Amma ikinci əməliyyatımız eyni olmayacaq. Çünki burada binanın neçə mərtəbəli olduğunu soruş. Bax, cümlələrə diqqət eləmək lazımdır. Biz əgər şəxsin, mənzilinin hansı blok, hansı mərtəbədə olduğunu öyrənmək istəyiriksə, bizə həm hər mərtəbədə olan mənzil sayını verməlidir, həm də hər blokda olan mərtəbə sayını verməlidir. Amma burada elə mərtəbə sayını soruşur bizdən. Onun üçün deməli, burada əməliyyatımız fərqli olacaq. Birinci addımımız eynidir. Yenə burada 145-i bölürəm, bir mərtəbədə olan mənzil sayını, yəni 4-də 3, bu deyəcək 12, 25-də 6 dənə, eləyəcək 24. Qalıqda qaldı 1. Qalıq qaldığı üçün 36-nın üstünə 1 gəlirəm 37-dir. Deməli, bu şəxsin qaldığı mənzil 37-ci mərtəbədədir. Amma bundan sonraki addımda bayaqçı videonun biraz qabaq əvvəlində izah elədiyim kimi 37-ci mərtəbədən bunun özünün qaldığı 5-ci mərtəbəni çıxıram ki, bundan solda tamamlanmış binalar, bloklar qalsın. Yəni, bundan solda tamamlanmış 32-dən mərtəbə var. Biz buradan nə qənaətə gələ bilərik? Bu bina ya 1 blok 32 mərtəbədir, ya 2 blok 16 mərtəbəli binadır, ya da 4 blok 8 mərtəbəli binadır. Təbii ki, bu 3-ü də ola bilər. Baxıram, variantda onsuz da, məsəl üçün, 32-də yoxdur, 8-də, bir dənə 16 var. Normalda yaza bilərik deyə variant. Yəni, əgər bizə tələsik cavab tapmaq lazımdırsa, dığını yaza bilərsiniz. Amma fikrəti də izah edək. Fikrət 287 nömrəli mənzildə qalır. 287-ni bölürəm nəyə? 4-də. Çünki 4 mənzil var hər mərtəbədə. 7, 28. 7-də 4 bir dəfə. 4, qalıq qaldı 3.
Qalıq qaldığı üçün 71-in üstünə 1 gəlirəm, olur 72. Yenə bundan solda tam mərtəbələri tapmaq üçün 72-dən çıxıram bunun özünün ya qaldığı mərtəbəni, yəni 64. İndi 64 o deməkdir ki, bu bina ya 1 blok 64 mərtəbədir, ya 2 blok 32 mərtəbəli binadır, ya 4 blok 16 mərtəbəli binadır, ya da ki 8 blok 8 mərtəbəli binadır. Yəni burdakı ehtimallar bunlardır, burdakı ehtimallar bunlardır. Hər ikisinin ortaqlarına baxıram, bir dənə şərt ödəyən 16. Siz bundan sonra belirləməyəsiniz. Siz bundan sonra baxarsınız ki, Kərimdən solda 32 dənə tam mərtəbə, tamamlanmış mərtəbə var. Fikrətdən solda 64 dənə. İkisini də yazandan sonra daha belə uzatmadan söhbəti sadəcə bunların ortaq bölənlərini tapırsınız. Yəni bu binaya 32 mərtəbəli ola bilər, hansı ki buna da bölünür. Buna da ya 16 mərtəbəli ola bilər, ya 8. Düzdür, bəzən 4 də ola bilər, amma burada 8-ci mərtəbədən söhbət gedirik və burada 4 yazmamız düzgün olmaz. Çünki 4 mərtəbəli bir binanın 8-ci mərtəbəsi olmaz ki, orada qalsınlar bu formada. Misal gedişatı bu şəkildədir. İndi baxaq növbəti sualı. Bu sual çox daha rahatdır və mövzunun izahında göstərdiyim strukturdur. Burada fikir verin, bir blokda olan mərtəbə sayını verib, bir mərtəbədə olan mənzil sayını verib. Düzdür, burada sözdən verməyib. Yəni demir, bir mərtəbədə 4 mənzil var. Amma deyir ki, 8-ci mərtəbədə bu mənzillər var. Elə dolayı yolla bizə çatdırmaq istəyir ki, bir mərtəbədə 4 mənzil var. Bizim hər iki məlumatımız var. Bir mərtəbədə 4 mənzil, bir blokda 16 mərtəbə. Deməli, bunları veribdirsə, mən 211 nömrəli mənzilin hansı blok, hansı mərtəbədə yerləşdiyini tapa bilərəm. Birinci addımda nə edirdik? Mənzil nömrəsini bölürdük bir mərtəbədə olan mənzil sayına. Yəni, 211-i bölürəm bir mərtəbədə olan mənzil sayına 4-ə. 5-i 4-ə vursam 20, 11-də 4, 2 dəfə. Eləcə 8. Qalıq qaldı. Qalıq qaldığı üçün 52-nin üstünə 1 gəlirəm, eləcək nə? 53. Deməli, bu mənzil 53-cü mərtəbədə yerləşir. İkincisi, bunun hansı blok, hansı mərtəbədə olduğunu tapmaq üçün bu səfər 53-ü bölürəm bir blokda olan mərtəbə sayına, hansı ki onu da özü verib. 53-ü 16-ya bölsəm, 3, 48, qalıqda qalacaq 5. Qalıq qaldığı üçün 3-ün üstünə 1 gəlirəm, olacaq 4-cü mərtəbə, daha doğrusu 4-cü blok. Qalıqda qalan 5 də nəyi göstərir? 5-ci mərtəbə. 5-ci mərtəbəni göstərir. 4-cü blok 5-ci mərtəbə deyirsə, testin düzgün cavabı olacaq nə? C variantı. Samir hər mərtəbəsində 3 mənzil olan 9 mərtəbəli binanın 65 nömrəli mənzilində yaşayır. Həmin binanın 179 nömrəli mənzilində isə Qədir yaşayır. Qədirin yaşadığı mənzil Samirin yaşadığına nəzərən necə yerləşir? İndi baxın, bu misalda bizə həm bir mərtəbədə olan mənzil sayı verilib, həm də bir blokda olan mərtəbə sayı verilib. İndi gəlin biz Samiri ayrı hesablayaq, Qədiri ayrı hesablayaq. Samir 65 nömrəli mənzildə yaşayır. Qədir isə 179 nömrəli mənzildə yaşayır. Bax, bu rahat sualdır. Sadəcə iki dənə sualdır. Yəni, normal bayaq baxdığımız tək sualların ikisini birləşdirib sanki burada almışıq. Samir 65-də yaşayırsa, birinci addımda bunun qaldığı mərtəbəni tapmaq üçün mənzil nömrəsini bölürük bir mərtəbədə olan mənzil sayını, yəni 3-ə. 3-ə bölmüş olsaq, eləcə 21, qalıqda qalacaq nə? 2. Qalıq qaldığı üçün bunun üstünə 1 gəlirəm. Olur nə? 22-ci mərtəbə bu formada. Daha sonra bunun qaldığı bloku və mərtəbəni tapmaq üçün həmin mərtəbəni bölürəm bir blokda olan mərtəbə sayını, yəni 9-a. 9-a bölsəm 2, 18, qalıqda qalacaq 4. Qalıq 4 olduğu üçün üstünə 1 gəlirəm, olur 3-cü blok. Qalıq da nəyi göstərir? Bunun mərtəbəsini göstərir. Bax, bu qədər. Deməli, Samir harada qalır? 3-cü blok, 4-cü mərtəbədə. İndi Qədiri eyni yolla axtaraq. Birincisi, Qədirin hansı mərtəbədə qaldığını tapmaq üçün mənzil nömrəsini bölürəm bir mərtəbədə olan mənzil sayını, yəni 3-ə bölmüş olsam, eləyəcək 15, 29-da
9 dənə, eləcə 27, qalıqda qalacaq 2. Qalıq qaldığı üçün üstünə bir gəlirəm, eləyir 60-cı mərtəbə bu formada. İkinci addımda bunun qaldığı bloku və mərtəbəni tapmaq üçün nə edirik? 60-ı bölürük bir mərtəbə, bir blokda olan mərtəbə sayını, yəni 9-a eləyəcək nə? 6, 54, qalıqda 6. Deməli, qalıq qaldığı üçün üstünə bir gəlirəm, olur 7-ci blok. 7-ci blok. Qalıq da nəyi göstərir? 6-cı mərtəbə. Hə, bax, ikisini də tapdıq. Samir yaşayır 3-cü blok 4-cü mərtəbədə, Qədir yaşayır 7-ci blok 6-cı mərtəbədə. Qədir Samirə nəzərən necə yerləşir deyir. Qədir Samirə nəzərən, baxın, Qədir 7-ci blokdadır, bu 3-cü blokdadır. Deməli, Qədir Samirdən 4 blok sonradır. Bax, Qədir Samirdən 4 blok sonradır. Deməli, A qalır, bunlar gedir. Sonra isə Qədir 6-cı mərtəbədə yaşayır, Samir 4-cü mərtəbədə. Deməli, Qədir Samirdən 2 mərtəbə yuxarıdadır. Baxıram, A variantında 2 mərtəbə aşağıda verir, D variantında 2 mərtəbə yuxarıda verir. Bu qədər. Həqiqətən də Qədir Samirdən 4 blok sonra 2 mərtəbə yuxarıda yaşayır. Əsas çətinliyi onsuz da bunu tapana qədər, tapandan sonra variantı qeyd eləmək o qədər çətin deyil. Bu formada. Yəni, blok məsələlərində qayda budur. Yəni, iki dənə struktur var. Ya bunun yaşadığı blok mərtəbəni tapmaq, ya da binanın neçə mərtəbəli olduğunu tapmaq. Bu iki dənə struktur var və ikisinə dair nümunələr izah eləməyə çalışdım. Ümid edirəm, fikrimi çatdıra bildim. Uğurlar, növbəti videolarda görüşərik.